Hal-hazırda qəhrəman şəhidimiz baş gezir kəşfiyyatçı Sübhan Abdurrahmanlı'nın ev muzeyindeyik. Allah ruhunu şad eləsin. Allah doğmalarına səbir versin. Analar balalarının şəkillərini təsəllü tapır. Könül istəyirdi ki, bu oğullarımıza bəy otağı bəzənərdi. Hamısının arzusu yarım qaldı. Bizə də nəsib oldu bugün Sübhanımızın ev muzeyini ziyarət eləmək. Bizim üçün şərəf oldu. Bu evdə ziyarətdə olmaq. Allah anamıza səbr versin. Nəzərinizə onu da çatdırım ki, bugün qəhrəman şəhidimizin anın günüdür. Fəxri xiyabanda igidimizin ziyarətində də olduq. Desek təsəllü üçün deyilir, amma ki təsəllü bir təsəllü odur ki ancaq şəhidlərimizin anaları ziyarət olunarkən təsəllü tapırlar. Onlar o vaxt təsəllü tapırlar ki onların evladlarının unutulmadıqlarını, ziyarət olunduqlarını gördükləri halda ziyarət. Yəni onlar təskinlik tapırlar, səbir tapırlar. Allah ruhunu şad eləsin. Allah kömək eləsin. Həmişə Neçə ki, canımızda can var, neçə ki, yaşayırıq. Çalışacaq ki, həmişə ziyarət edək sizlər. Həmişə şəhid analarını ziyarət edək, həmişə onların yanında olaq. Başqa əlimizdən gələn bir şeyimiz yoxdur. Nə bir səlahiyyətimiz yoxdur, nəsə bir iş görək. Heç nəyimiz yoxdur ki, başqa əlimizdən gələn. Qura əlimizdən gələn sizləri ziyarət etmək. Sizlərin yanınızda olmaq. Şəhidlərimizi çəkib paylaşmaqdır. Unutmayaq. Unutdurmuyor. Allah səbir versin. Allah kömək olsun. Yaxşı ki varsınız. Yaxşı ki bax gəlmişsiniz. Bizi ziyarət eləmişsiniz. Lazım deyil sənin vəsifən olsun. Bax, əgər sən o sırf təmiz qəlblə, təmiz ürəklə gəlirsən, şəhid ailəsini ziyarət edirsən, elə bir şəhid anasına dünyaları verirsən. Çünki o acını sən də çəkmişsən. Sənin anan da çəkib. Allah ona qəni-qəni rəhmət eləsin. O acını sən anon çəkib gözünün qabağında görmüşsən ki, oğul bu vətən üçün şəhid vermək nə deməkdir? Biz yaşayan ölülərik. Bu
yaşayış deyil. Biz yaşamırıq. Ama bircə təsəllini sizlerde tapırıq. Siz bak gözəl, Nazlı kızım gözəl buradadır. Gülnaz buradadır, Simanadır, bir həftədir bizdədir. İlmar, sən də bizim yanımızdasan. Sən ki, hər gün zəng edirsən, maraqlanırsan. Mehriban ana, neyinirsiniz, necəsiniz, nəyəsə ehtiyac var. O kəlmün bizə bəsdir. Biz anaların yanında, siz bizim ətrafımızda, yanımızda. Gəlirsiniz bir stəkan çayımızı içirsiniz, bircə təsəllisizsiniz. Bizim oğulları unutturmağa qoymursunuz. Onları ki paylaşımlar eləyirsiniz. Bax, Tovuzdan gəlmişsən. Uzaq bir məsafədir, uzaq bir yoldur. Əziyyət çəkmişsən. Gecə saat 4-də durub gəlmişsən sən Bakıya ki, bugün Sübhanın il dönümüdür. Sən gör, nə qədər dəyərli, nə qədər qeyrətli, vətənpərvər oğulsan ki, bugünləri sən Mahir atanı, Mehriban ananı tək buraxmadın və bizlərin yanında oldun. Mən çox sevindim. Mən çox sevindim ki, mənim balamı sizin kimi oğullar heç vaxt unudulmağa qoymayacaq və şəhid analarını qoymayacaqsınız ki, şəhid anaların nəyəsə bir ehtiyacı olsun. Elə o demək deyil ki, maddi, elə mənəvi yanlarında olun, bizə o bəsdir, yetər. Bax, Simana da bir həftədir mənim yanındadır. Bizi balalarımız o qədər doğmalaşdırır. Biz bacı olmuşuq. Mən doğma bacılarım hiç yanımdan çıxmır ki, yanımdan çıxıb açan bir salam mələküm eləmişəm. Amma Sima ilə hər gün salam mələküm eləyirik, bacı neyinsə, nətərsə, səhətin necədir. Allah sizləri qorusun, mənim dəyərli gözəl qızlarım. Yaxşı ki varsınız, yaxşı ki, bax, Tovuz xalqının, Tovuz şəhid ailələrinin yanındasınız. Daim sizin cəmiyyətiniz, sizin qeyhətiniz səs ucalardan gəlsin. Həmişə bax belə dəyərli olasınız. Həmişə şəhid ailələrin yanında olasınız. Bir daha Allah Taala müharibə göstərməsin. Amin. Bir daha müharibə olmasın. Analar gözü yaşlı qalmasın. Heç bir anaya Allah dağı Allah göstərməsin. Heç bir anaya. Mən heç kimi arzulamıram. Düşmənim də olsa arzulamıram. Çünki biz bunu çəkdik. Biz bunu gördük. Biz bunun dadını bilirik. Heç kimi arzulamıram. Allah sizin balalarınızı var eləsin. Gözünüzə çıraq eləsin. Balan sağ salam, əskər balan sağ salamat gəlsin inşallah. Biz də yığışaq buradan Tovuza gedək, şənlik eləyək. Bizim əskər balamızdır, o vətənə xidmət edir. Allah onu qorusun, Allah onu qorusun. İnşallah ki, sağ salamat evinə, ocağına gəlsin. Çox sağ olun. Allah sizlərə can sağlığı versin, Allah sizlərə dözüm versin. Mən sizləri görəndə sanki elə öz anamı görürəm. Mən sizlərin yanında olan bilə bilirəm ki, öz anamın yanındayım. Allah səni qorusun. Mən öz anam qədər sizlərin hər birinizi sevirəm. Çünki mən bilirəm. Mən inanıram və sən o sözündə mən bilirəm ki, həqiqət var. Allah sizlərin var. Sağ olun.